Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tez-tez xarici görünüşündə dəyişiklik edən müğənni Səidə Sultan bu dəfə də ənənəsinə sadiq qalıb. Bir az xəbər verir ki, sənətçi sarı uzun saçlarını ağ və göy rəngə boyatdırıb. Tanınmaz hala düşən Sultan yeni imicində olan fotolarını sosial şəbəkə hesabında yayımlayıb. Onun bu görünüşü müzakirələrə səbəb olub. Qeyd edək ki, müğənni qısa müddət əvvəl də xarici görünüşündə dəyişiklik etmişdi. Həmin vaxt Səidə qısa saçlarını qaynaqla uzatdıraraq sarı rəngə boyatdırmışdı.